Bakıda baş tutacaq Avrones Parlament Assambleyasının iclasında Ermənistandan nümayəndə heyəti də iştirak edəcək. Toplantıda Ermənistanı bu ölkənin Avrones Parlament Assambleyasındakı nümayəndə heyətin rəhbəri Armin Aşotyan və heyətin üzvü Mani Tadilyan təmsil edəcək. Hər iki erməni deputat artıq Azərbaycana gəlib. Onlar Bakıda içki içərkən çəkdirdikləri fotonu sosial şəbəkələrdə paylaşıblar. Qeyd edək ki, Armin Aşotyan erməni kütləvi informasiya vasitələrinin açıqlamasında bildirib ki, Bakıya səfərlə bağlı hər hansı psixoloji problem yoxdur. Biz Azərbaycanın Milli Məclisi tərəfindən təhlükəsizlik zəmanəti almışıq. Otellə bağlı problem var idi, lakin həll olunub. Sessiya qadın sağlamlığı və gender bərabərliyinə həsr olunub.